Hər vaxtınız xeyir olsun əziz izləyicilər. Yeni bir mənzilimiz çıxdı satışa Xırdalan şəhərində. Kristal Abşeron bir park Xırdalan layihəsində. Park ətrafı binadır. Mənzilin dəhlizini çəkib sizlərə təqdim edirik. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Mənzilimizin uşaq yataq otağıdır. Yataq dəsti rahatlıqla yerləşib. Mənzildə gördüyünüz bütün əşyalar qiymətə daxil olacaq. Qiyməti salon bölməsində qeyd edəcəyik. Kupçalıdır. Sahib tərəfindən nağd satılır. Bura həm mətbəxdir, həm də zaldır. Mətbəx zal studiya tipli mənzildir. Ümumi sahə 62 kvadratdan ibarətdir. Gördüyünüz bütün əşyalar qiymətə daxildir. Bütün kommunallar mövcuddur. Binanın 2 sürətli lifti, geniş həyət bazası, yeraltı parkovkası mövcuddur. 16 mərtəbəli yaşayışlı binadır. Mənzilimiz birinci, axırıncı mərtəbə deyil, orta mərtəbədir. Eyvan hissəmizdir. Mənzildə istilik kombidir. Kombi aparatı eyvanda yerləşir. Dəhlizə gördüyünüz qarderobdan belə hər bir şey yığılıb. Bura isə mənzilimizin böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Yataq dəsti rahatlıqla yerləşib. 16 mərtəbəli yaşayışlı bina, mənzil orta mərtəbə, kupçalı, nağd satılır. Və sonda sizə sanitar qoşağını təqdim edim, tam təchizatlıdır. Mənzil haqqında ətraflı məlumat almaq üçün bizimlə əlaqə saxlayın, kanalımıza abunə olmağı unutmayın, videonu bəyənin, rəylərinizi yazın. Satışda mənzilinizin müşkülünüz varsa bizlərə müraciət edin, satışına qısa bir müddətdə yardımçı olaq. Bu günlük bu qədər, sağ olun.